faiz verirlər. Onunla belə yenə bunların qarşısını alan yoxdur bu şəhərdə. Qarşısını ala bilmirlər elə bir. Bunlarla bacara bilmirlər. Belə şey olmaz. Zana yığılmışıq biz. Kanal 21-ə müraciət edən Şirvan şəhəri Bağ Evləri masivində yaşayan sakinlər Məhəmməd Füzuli parkında yerləşən ailə kafesi ilə bağlı narazılıqlarını bildirirlər. Sakinlərin sözlərinə görə onların hər gün istifadə etdiyi yol parkın mərkəzindən keçir və Məhəmməd Füzuli büstünün arxasında fəaliyyət göstərən bu obyekt ictimai rahatlığa mane olur. Məlumata görə dövlət mülkiyyətində olan bu obyekti icarə edən Mirzəyev Elşən Ərəbxan oğlu masalarını gediş-gəliş yoluna, skamyaların qarşısına və Süyi gölün ətrafına düzməklə şəhər sakinlərinin narahatlığına səbəb olur. Sakinlər bildirirlər ki, çayxanada oturan müxtəlif şəxslər söyüş, səs-küy yaradır və bu vəziyyət onlar üçün ciddi narahatlıq doğurur. Mən İbadov Elnur Maisoğlu, Şirvan şəhərində yaşayıram, bu məhəllədə oluram. Bu Elşad Mirzəyev adlı bir vətəndaş bizi burada narahat edir, çox narahat edir, yolu bağlayır. Sonra orada çayçıda mən uşaqlarımla, ailəmlə parka uşaqları apara bilmirəm. O çayçının qabağında adamlar, zətlər hamısı durur, oğlan uşaqları, cəmaət. Ailə uşağımla mən orada gedə bilmirəm, çox narahatam. Mən xahişim odur ki, cənab prezidentdən müraciət edirəm və şəhərin başçısı İlqar Abbasovdan müraciət edirəm ki, xahiş edirəm bu haqsızlığa son qoyulsun bir vətəndaş kimi. Mən müraciət edirəm. Mayıs Xudayaroğlu, 46 ilin müəllimiyəm, Şirvan şəhər sakiniyəm. Uzun müddətdir bu qonşularla da münasibətlərimiz çox yüksək səviyyədədir. Çox yüksək səviyyədə. Amma təəssüf edirəm ki, bu illər ərzində bütün qonşularla münasibətlər yaxşı olduğu halda, yaxşı olmayan, hərəkətlərinə fikir verməyən, qonşularla münasibətdə pis olan yeganə bir qonşumuz var ki, bu insan bizim aramızda böyük saxnaşma yaradır. Bu həyət mənimdir, o darvaza da mənim idi. Darvazam uçmuşdu, onu gətirib yenisi ilə əvəz eləmək istəyirdim. Gəlib bu darvazanın şəklini çəkib Mirzəyev Elşən Ərəbxan oğlu. Və onu bələdiyyəyə müraciət edib. Mən də bələdiyyənin rəisi mənə müraciət elədi ki, Malis müəllim, bu olmaz, çəkdim yerində darvazamı. Amma yenə də vaxtaşırı çəkib. Qonşular haqqında mənim nüfuzumu aşağı salan, mənim haqqımda yaxşı olmayan bir mühit yaratmaq istəyir. Ki, qonşular sizdən hamı narazıdır. Bu da mənim qonşularımdır, burada hissəliyyət hamısı qonşularımdır. Mən bilmək istəyirəm ki, bunun ictimaiyyət arasında mənim nüfuzumu, müəllim nüfuzumu aşağı salmağının məqsədi nədir? Bir söz söyləyəcəm, hər şəxs nə işlə məşğuldur Şirvan şəhərində? Valla çox maraqlıdır mənim üçün ki, bu adam heç bir işlə məşğul deyil. Heç bir nə özünün, nə ailəsinin, nə qardaşının, nə oğlunun heç bir işi yoxdur. Amma biz 4 nəfər müəllim bu ildə işləyirik. İstənilən o minimum həddə dolanmaq həddində zorla belə deyə gözümüzü dolandırırıq. Amma bu adamlar heç yerdə işləmir. İstənilən maşınları, istənilən cürə elə məsələ burasındadır ki, məni kimi sadə müəllimlərin üstünə gəlməyə ancaq belə adamlar eləyə bilər. Çox güman ki, yəqin ki, bunların imkanları o qədər genişlənib ki, o qədər böyüyüb ki, artıq bu qonşu onun qapısına gedir, birinin pəncərəsini söktürüb bağlatdırır ki, sənin pəncərən mənə tərəfə baxır. O bir nə deyir, sən divarı qaldır yuxarı mənim əlitimə keçməsin, bunun həyətinə gəlir. Yolu bağlayıb oradan, parka getdiyimiz yolu, daşları gəlib yığıb ora. Nəvəm deyilə buradadır, yıxılıb onun qolu da BSB-lə, qırılıb qolu, uzun müddət onun qolun müalicə elətdirdik biz. Mən müraciət edirəm Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevə. Şirvan şəhər icra başçısı İlqar Abbasova. Mən xahiş edirəm, belə bir özbaşınalığın qarşısı alınsın. O park əhalinin istirahət parkıdır. Və bütün yaş qrupundan, yaş səviyyəsindən asılı olmayaraq, bütün insanların orada istirahəti təmin olunmalıdır. Amma bizim üçün çox böyük icra hissi yaradıb. Hətta şəxsən mən bu məhəllədən köçüb getmək istəyirəm ona görə. Haqq-nahaq insanlara böhtan atır, gecə gəlib şəkillər çəkir həyətlərin, yolları bağlayır, daşlar qoyur, parka keçə bilmirik. Amma özü üçün açır o yolları. Stolları qoyur hər tərəfdən. Bunun qızı var, gəlini var,
uşağı var, körpəsi var, lazım olmayan adam var. Biz xahiş edirik. Bu çayçı haqqında Məhəmməd Füzuli, dahi şairimiz Məhəmməd Füzulinin layiq olmayan o çayçının oradan götürülməsini sizdən təvəqqə edirik. Biz burada bu Elşaddır, bu qonşunun əlindən yaşaya bilmirik. Çox narahat edir bizi. Üstəlik bu parka gedən yolu da tutur. Buradan daşları düzür, keçə bilmirik. Əl arabasında gedən o gün əlil buradan keçə bilmədi, yıxıldı. Xahiş edirəm dövlətimizdən, cənab prezidentdən xahiş edirəm bunların bu hegemonluğunu yığışdırın. Xahiş edirəm sizdən. Biz bu parkın ərazisindən, bu çayçının yanından keçə bilmirik. Ağzına gələni tərbiyəsiz sözlər danışırlar o çayxanada. Onlar stolu da çayxanadan da çox kənara düzüblər. Belə yaşamaq olmaz. Belə bizi buradan köçürdün, ya da onların qarşısını alın, hegemonluğunun. Belə şey olmaz. Biz cana yığılmışıq bu iki qardaşların əlindən. Sizdən artıq dərəcədə xahiş edirəm, cənab prezident. Bizim səsimizi eşidin. Bizə bir xahiş edirəm, əncam eləyin bizim problemimizə. Sizdən artıq dərəcə xahiş edirəm. Biz qonşular burada yaşaya bilmirik bunların əlindən. Rahatlığımız yoxdur. Hamıya keçənə, gedənə sataşırlar, özə şər atırlar. Dərd o dərddir ki, biz müəllimik, mən müəllimiyəm. Bizə yaraşmaz elə bir hərəkətlər, onlar evlatlarımıza, özümüzə qorxuzurlar. Mən Əlizəyeva Cəmilə, Güləş qızı. Problemim odur ki, bala, bu Mirzəyev Şahinlə, Mirzəyev Elşad qardaşları burada çox hökümanlıq edir. Xalqları Şirvan şəhəri deyir bizimdir deyə başqa hərəkətlər edir. Bu el yoludur. El yolu elədir ki, hamı buradan keçid yolu. Heç kimi buradan o biri dünyayı heç nə aparmır. Allah bizi yaradıb, qara torpağa da bir gün onun hüzuruna gedəcək. Amma bəzi bu iki qonşular var, şikayətimiz bu iki qonşudandır. Bax, bura mənim mülküm ola. Bax, görsən ki, uçurdub, yığdığım daşları uçurdub. Bu daşı həmin mənim qapıma gəldi, oğurluq ki, atdı. Bu dövlətə məxsus bu daş ki var, gətirib qoymuşdu bura, mənim mülkümün qabağına. Ondan ötəri bəzi məmurlara müraciətdə gəldilər. Bax, bu el yolun gecələr bunun maşından başqa bura heç kim bir maşın keçə bilməz. Bax, bu dəmiri bura qoyur, buradan gəlib gedəcəksiniz. İndi bu daşlar, parkın ərazisinə məxsus olan daşları bunlar gətirib bura qoyduğu halda mən götürüb atdırdım onu. Onun üstündə bir mübahisələr düşdü. Bunlara şərait yaradan kimdir? İcra məmurlarıdır. İcra məmuru, deyir bu şəhər bizim şəhərdir, mənim şəhərimdir. Bunlardan elə bir tövbə estağfurullah, bunlar Allah ulu, öz istədiklərinə nail olmaqdan. Orada çayxananı yaman günə salıblar, burada el yolunu kəsiblər, burada da bu daha daşları hamısını görsən, gecə ilə gəlib, gecə çıxdım çölə, gördüm ki, bax bu da Sarıyev Xəlil arvadı ilə, ailə, uşaqlar gətirib bu daşları töküblər yerə. Bu da burada yaşayır. Burada yaşayıb, o tərəfi kəsib, buradan da məndən yol istəyir. Mənim bütün dokumentlər hamısı əlimdədir. Yox, bu deyir. Bax, bu apellyasiya vermişdi, apellyasiyanın bu sənədidir. Qalib gəlmişəm. 3 məhkəməyə vermişdi, 3 şəhər məhkəməsinə, apellyasiya, bir də inzibatiyə. Üçündə də xeyir mənə tərəf oldu. Allah da mənə tərəf olsun. Bu məndən tələb edir ki, ver mənə. Mənə insanlıq xatirinə bir hacı olaraq oradan 1 metr buranı verirəm ki, qoy götürsün, buradan girib çıxsın, eybi yox. Amma lakin bunlar bir-birinə örgədir. Buna deyib ki, sən o yeri al yine, mən sənə pul verəcəm. Nədən ötəri? Dokumentasiya var, qeydiyyat var. Bütün sənədlərim layiqi yerindədir. Sən nə istəyirsən? Bu yolu tutmaqda sənin məqsədin nədir? Bu el yolu, cəmaat hüzürü var, cəmaatın meydi var, cənazəsi var, aparmaq belə şey olar. Sən oranı ələ keçirtmişsən, orada lazımsız adamlar yığılıb, o cürə dahi şairin abidəsi olduğu halda sən ancaq çayxana eləmişsən. Niyə? Hansı məqsədə uyğundur bu? Ona görə xahiş eləyirəm sizdən, dövlət başçımız İlham Əliyev cənablarından bu işə son qoyulsun. Bu iki qonşu haqqında ciddi tədbir görülsün və nizam-intizama riayət eləsinlər.
ləğv olunmasında və bir dənə də sözü qeyd edeyim ki, bu alicənab bir müəllimdir. Şərəfli bir insandır. Bunun yolu hardadır, bunun yolu ha tərəfdədir. Gedib ona maneçilik, bütün qonşuları özə qadınlar adından danışır. Onun qoymadı ki, məsəl üçün, lazımı qaydada baratası qoysun. Niyə incidir cəmaatı? Özbaşınalıqdır. Oranı kəssin, o yolun, el yolun kəssin, bunun yoluydu, bu dinmədir. İndi də orada lazımsız hərəkətlər eləyirsən, uçurdursan, dağıdırsan. Nəyə görə? Sən kimsən? Kimsən? Dövlət başçılığı, dövlət orqanısan, sən kimsən? Haranı qutarmısan? Hansı təhsilin var? Harada işləyirsən bu boydan dəstgah yaratmısan? Adama deyərlər. Faiz verirlər. Onunla belə yenə bunların qarşısını alan yoxdur bu şəhərdə. Qarşısını ala bilmirlər elə bir. Bunlarla bacara bilmirlər. Belə şey olmaz. Zana yığılmışıq biz. Sonda Kanal 21 olaraq onu da qeyd edək ki, səsləndirilən iddialarla bağlı heç bir məsuliyyət daşımırıq və qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. İctimailəşdirmək bizim işimizdir, tədbir görmək və ümid isə aidiyyəti qurumlara və Allaha qalır.